Əsas bəylərə köklənmişdik. Namiq müəllim, gəl, yaxınlaşın bura. Hə, verək musiqimizi də. Qara qutu rubrikasında sizin burada tanıdığınız meyxanaçılar da var, bədiyyətçilər də ola bilər. Yəni bu qara qutuda baş verəcəklər. Burada şəkillərin düzlüşünə mən baxmıram. Nəsə problem olsa Xamisin nömrəsini bilirsiniz. Zəng eləyərsiniz Xamisə. Bildirəcəksiniz, necə meyxanaçıdırlar, ümumiyyətlə bunların avazı necədir. Şəxsiyyətləri barəsində ehtiyac yoxdur. Bilirik ki, hamısı gözəl sənətlər. İnsanlar. Ancaq sənətləri. İlk olaraq Rəşad Dağlı. Rəşad Dağlı dostumuzdur, gözəl istedada malikdir. Bir müsabiqədə, bir yerdə də iştirak eləmişik. Son dövrlərdə də özlərində çalışır, işləyir. Bu sənətin bugünkü gündə sevilməyində, mənə düşünürəm ki, Rəşadın da böyük zəhməti var. Növbəti Pərviz Bülbülə. Pərviz Bülbülə də həmçinin istedadlıdır. Eyni zamanda Pərviz Bülbülənin başqa aspektdən yanaşanda istedadlı cəhətləri də var ki, aktyorluğu da var, performans göstərməyi də var səhnədə, musiqi duyumu da yaxşıdır. Yəni, belə deyək ki, rəqsləri, plastikası da yaxşıdır ki, hansı ki, onu gəlib 4-5 il incə sənət universitetində təhsil alırsan ki, o performansı göstərə biləsən, o plastikan olsun. Amma bunda bir Allah vergisidir. Özdə ki, həmişə böyük kimi mənim örmətimi hər zaman saxlayıb, Pərvizi salamlayıram, istedadlı oğlan. Növbəti. Hə, bir vaxtlar meyxana deyirdi bu qardaş da. Akşin Fatih. Akşin də bizdən bir müsabiqədə olub. Hətta ondan qabaq bir qonşu televiziyada da gəlsin gələndə mən Münsif heyətə eləşib Akşinə qiymət vermişəm. Akşinə, Oqtaya, Elşən Xəzərə Münsif kimi qiymət vermişəm. Yəni, Akşin bugünkü gündə özlərində çalışır, özlərində işləyir. Məni çox sevindirir, mən özünə də yazmışam, təbrik eləmişəm. Bir sənət yoldaşım kimi uğurlarına sevinirəm. İstedadlıdır. Öz səmtindən istedadlıdır, bəli. Orxan Löçbatanlı. Yoxdur ondan qorxan. Orxanı da ATV-də gedən o vaxtı sözüm var yarışmasına mən dəstək olub salmışdım. Orxan istedadlıdır, Orxan çox yaxşı oğlandı, ailə tərbiyəsi görmüş bir sənətçidir. Orxanın perspektivi, potensialı böyükdür. Eyni zamanda onun mahnıları da var ki, yaxınlarda bir mahnısına qulaq asdım, inandırım sənə ki, kövrətdi mənə, yəni mahnı dəydi mənə. Orxandan hələ böyük uğurlar gözləyirəm. Və son olaraq... Gülağa. Gülağa. Gülağa özünə hörmət eləyəndir. Gülağanı mən, belə deyək, valideynlərin, əmlərin, tanıram, coratda doğulub böyüb. Gülağa çox istedadlıdır, özünə hörmət eləyəndir. Bilirsən ki, müəyyən məsələlərdə çox şeylərdən keçməyi bacardı və eyni zamanda da gözəl istedadı var. Yəni, gözəl istedadı var, gözəl mahnıları var. O üçlükdür də, Balabəy, Gülağa, Cavid. Düzdür, onlara da dəstək olan Allahdır, mən vasitəçili eləyərək ATV-də o vaxtı yarışmaya çıxartmışdım onları. Özlərlərində çalışıblar, işləyiblər, istedadlıdırlar. İstedadlıdırlar, onlardan da elə böyük uğurlar gözləyirik inşallah. Gülağanın səhhətində problem var, Allahdan şəfa diləyirik. Dünən əməliyyat olunmalıydı. Hə, Allahdan şəfa diləyirik. Tezliklə sağlamlığına qovuşsun. Hə, indi... İfa zamanıdır. Bu adı qara qutudur. Burada elə qara qutu. Qara qutuya reallığı siz gətirir. İndi kişi kimi deyilən, ay İbrahim. Məni kimi sənət yoldaşları belə dolğun danışıb tərifləyirdilər. Hamısı deyilə yaxşıdır. Sizin qədər dolğun danışmırlar. Deyirsən, ona ürək lazım. Gülağa, Orxan Löçbatanlı, Akşin Fatih, Pərviz Bülbülə, Rəşad Dağlı. Ən çox bunlardan hansına tələbat var indiki gündəmdə kimi daha çox bəyənirlər? İndi pandemiyadır, heç onların içərisində hərəsinin öz auditoriyası var da, belə deyək ki, hərəsinin öz sevənləri var, amma hər biri özlüyündə istedadlıdırlar. Yəni, yenə deyirəm ki, mən inandırım sənə ki, o sənət yoldaşlarımın, onlar hamısı məndən sonra gəliblər də sənətə. Hər birinin istedadlarını görəndə, ifalarını görəndə tam səmimiyyətimlə söylürəm ki, sevinirəm. Qəlbən sevinirəm. İnandırım sənə ki, çoxdur istedadlı gənclər, çoxdur. Baxıram məsələn sosial şəbəkələrdə
əruz vəznində, bəhirlərdə, təhvilələrdə o qədər gözəl bir-biri ilə bədiyələşirlər, bir-biri ilə şeirləşirlər ki, adam baxıb fəxr edir. Sadəcə olaraq, biraz müəyyən təhsillər altına düşmək, müəyyən qısqanclıqlar, müəyyən paxıllıqlar, cəhalət bataqlığında batmaq bugünkü bu sənəti belə deyək ki, gerilir. Amma dövlət tərəfindən yetəri qədər qayğı var, dəstək var. Qayğı, diqqət var. Təbii ki. Sizin kimi ustadlar var olsun ki, öz tələbələrinə dəstək olar. Bugün Namiq müəllimin bir tələbəsi gələcək bura, o özün eşidəcəksiniz, ustadın tələbəsi. Mənim ifam gələcək. Mənim ifam, mən bunu həsr eləmişəm, bu ifanı. Bizim milli qəhrəmanımız, mənim yaxın dostum, qardaşım Şükür Həmidova, ruhu şad olsun. Mən buradan bütün şəhid anaların əllərindən öpürəm. Bilirsən ki, şəhidlik məqamı ən ali bir zirvədir ki, ora şəhidlər ucalmış insanlardır. Yəni, danışanda bu mövzuda adam təsirlənir. Şükür Həmidova həsr olunub bu ifam mənim. Mən buradan atası Nərman əmini salamlayıram, övladlarını salamlayıram. Allah var eləsin. Neçə ildi üzüldü həsrət səni Döyüşməyə səslədi qeyrət səni Zirvələrə ucaqdı millət səni Sən Azərbaycanı şükür qardaşım Cismin cəhpələrdə tufan qopardı Ruhum döyüşməklə aram tapardı Şəhadət səni də aldı, apardı Qurban etdin canı şükür qardaşım Qubadlın aslanı şükür qardaşım Qurban etdin canı şükür qardaşım Şəhadət səni də aldı, apardı Qurban etdin canı şükür qardaşım Vətən qəhrəmanı xalqın ər oğlu Ey nəbi qeyrətli iqidlər oğlu Sən cəsarət oğlu, sən hünər oğlu Qorxuddun düşmanı şükür qardaşım Cismin cəhpələrdə tufan qopardı Ruhum döyüşməklə aram tapardı Şəhadət səni də aldı, apardı Qurban etdin canı şükür qardaşım Qubadlı aslanı şükür qardaşım Qurban etdin canı şükür qardaşım Şəhadət səni də aldı, apardı Qurban etdin canı şükür qardaşım Tələtəpə fəxr etdi cəsarətindən Ucaldın zirvəyə rəşadətindən Qubadlıda sən öz şəhadətindən Ağlattın cəhanı şükür qardaşın Cismin cəhpələrdə tufan qopardı Ruhum döyüşməklə aram tapardı Şəhadət səni də aldı, apardı Qurban etdin canı şükür qardaşım Qubadlı aslanı şükür qardaşım Qurban etdin canı şükür qardaşım Şəhadət səni də aldı, apardı Qurban etdin canı şükür qardaşım Qəhrəmanım, zəfər nəfəslim
Qarabağ həvəslim, Şuşa həvəslim. Azadlıq fəryadım, intiqam səslim. Vətənin qurbanı, şükür qardaşım. Cismin cəfələrdə tufan qopardı. Ruhum döyüşməklə aram tapardı. Şəhadət səni də aldı, apardı. Qurban etdin canı, şükür qardaşım. Qubadlı aslanı, şükür qardaşım. Qurban etdin canı, şükür qardaşım. Şəhadət səni də aldı, apardı. Qurban etdin canı, şükür qardaşım. Şəhadət səni də aldı, apardı. Qurban etdin canı, şükür qardaşım. Qurban etdin canı, şükür qardaşım. Bravo, Naim müəllim, təşəkkürlər. Fürsətdən yararlanaraq rəşadətli ordumuzu salamlayıram. Onların da oradan da bu rəşadəti, cəsarəti sayəsində biz o torpaqlara qayıtdıq, qovuşduq o torpaqlara. 30 il mən də Qubadlı həsrəti, bilirsən ki, mən əslən Qubadlıdanam. Elnur qardaşım, Ağdam həsrəti. Yəni, bilirsən, bu yurt həsrəti çəkməsən, onu dadmasan, onu sözlə ifadə eləmək çox çətindir. Qazilərimizi Allahdan şəfa diləyirik. Təşəkkürlər. Çox sağ olun, gözəl bir ifadə üçün.